Salam, əziz tamaşaçılarımız. Bura hal-hazırda Sabirabad rayonunun İlham İskəndərov küçəsidir. Küçənin vəziyyətinə baxın siz bir. Görün, küçənin vəziyyəti nə haldadır. Təsəvvür edin ki, gözüm açandan bəri, mən bu küçəni bu vəziyyətdə görmüşəm, baxın. Görün, küçə nə vəziyyətdədir. Baxın, hələm siz bura baxın, hələm bir buranın vəziyyətinə bir baxın siz. Görün, Sabirabad nə haldadır. Baxın. Görün, küçə nə haldadır. Siz təsəvvür edin ki, Sabirabad rayonunun mərkəzində belə ha. Zibil qabı yoxdur. Mərkəzində belə zibil qabı yoxdur. Bax. Görün. Nə haldadır küçə hal-hazırda. Aha. Baxın. Baxın, bu küçə bu vəziyyətdədir. Yəni, bura da baxın, bura da bərbat gündədir, yollar bu vəziyyətdədir. Təsəvvür edin ki, yağış yağanda burdan keçə bilmirsən, uşaqlar məktəbə gedə bilmir. Yəni, bu yolların bu vəziyyətdə olduğuna görə uşaqlar məktəbə gedə bilmir. Baxın, görün küçə nə vəziyyətdədir. Deməli, icra başçısı Həsən müəllim heç burdan maraqlanmır. Heç xəbəri yoxdur ki, heç burada belə bir Sabirabadda, yəni İlham İskəndərov deyilən bir küçə var, yoxsa yoxdur. Heç biri gəlib maraqlanmır, heç gəlib soruşmurlar ki, bu küçə nə vəziyyətdir, çünki onlara maraqlı deyil. Baxın, Sabirabad hal-hazırda, baxın, bu vəziyyətdədir.